Mənim evlatlarım 94-cü ildə Murovda gedən istiqamətlərdə ikisi də qəhrəmancasına bir gündə şəhid olublar. Mən bu günü analar müharibə istəmirlər, analar sülh istəyirlər, amma torpaqlarımız da alınmalıdır. Bu günü mən 27 ildir gözləyirəm. Hər xiyabana gedəndə mən başa aşağı gedirdim, başa yuxarı getmirdim. Çünki onların qanı alınmamışdı. Bu gün mənim sevincimin həddi-hüdudu yoxdur. Ona görə ki, bizim Xocalıda törədilənlər, Gəlbəcərdə törədilən hadisələri mən gözümlə görmüşəm. Yəni, onların qanı bugün yerdə qalmayacaq. Bizim güclü ordumuz var, güclü prezidentimiz var. Mən ona inanıram. Gün o gün olacaq, torpaqlarımız hamısı azad olacaq, anaların göz yaşı qutaracaq. Bugünkü gün analar göz yaşı tökmür. İnandırım sizə ki, hamısı sevinç göz yaşlarıdır. Bizə 94-də, 93-də şəhid gələndə analar üz gözlərini cırırlardı. İndi üz gözlərini cırmırlar. Deyir, vətən sağ olsun. İki evladım 94-cü ildə Murovda gedən Kəlbəcər döyüşlərində həlak olublar. Sağ olsun ulu öndərimiz, rəhmətli ulu öndərimiz onları 36 Salih Nərmanov rayonu məktəbinin adını verib, 4-cü Aşırım küçəsinin adını verib. Yəni, mən o yaşadığımın səbəbi o olur ki, o məktəbdə hər getdikcə mən elə bir ki, sevinmişəm ki, yəni mənim evlatlarım vətən yolunda şəhid olublar, elə belə yolda şəhid olmayıblar. Məni yaşadan bəlkə də o 36 salı məktəb olub. Məsələn, onların küçəsindən keçəndə fərəh hissi duymuşam ki, yəni evlatlarım bu ada layiq görünüblər. İndi hal-hazırda iki nəvəm var, 11 yaşında nəvəm var. Bayrağı alıb əlinə, uşaqları yığıb başına, inandırım sizə. Yolun o başına gedir, Qarabağ bizimdir, bu baş, deyirəm, Natiq, bəsdir, gəl dayı, deyir, yox, deyəcəm, torpaqlar alınana qədər, əmlərimin qanı yerdə qalmayana qədər mən bu sözləri deyəcəm. Çünki bugün biz prezidentimizə inanırıq, onun, necə deyərlər, ətrafında sıx birləşmişik, torpaqlarımızı alacaq, Allah qoysa qələbə bizimlə olacaq.